Cənab Prezident bunlara bu qədər sərbəstlik verib, bunlar işləyirlər, qəşən komfortlu həyat da yaradıb, bunlar üçün iş rejimi də yaradıb. Mən gedirəm, orada rəhbəri var, Şəfiqə xanım. Görüşmək istəyirəm, görüşmürlər. Deyir ki, başqası ilə görüş. Başqası ilə görüşəndə deyir, niyə gəlmirsən bura? Helə niyə gəlirsən, deyir bura. Nə işimi görürlər, nə də ki, qardaş, mən bilmirəm neyim, mən özümü öldürüm, kəsim, asım. Ondan sonra prezident bizi görəcək. Belə olmaz. Vətəndaş Kamil Şabanov prezident aparatı qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə iki övladı antibiotik səbəbilə işitmə qabiliyyətlərini itirib. Deyir ki, İstanbul Samatya xəstəxanasında övladlarının əməliyyatı mümkündür. Lakin adiyyatı qurumlara, Səhiyyə Nazirliyinə müraciətlər etsə də, ailəyə nə maddi dəstək, nə də sənədlərin yenilənməsi üçün kömək edilib. Təfərrüatlar video reportajda. İki uşaq Azərbaycan Respublikasının səhiyyəçi tərəfindən antibiotikdən kar olunub. Və bundan Türkiyə rəhbərliyinə qədər yenə xəbərləri var, aparıblar, müayinə ediblər. Azərbaycan Respublikasının prezidenti və vitsiya prezidentinin də xəbəri var. Eyni zamanda bu ailə artıq bir ildən çoxdur ki, bir il yarımdır Azərbaycan Respublikasının, yəni özümü deyirəm, güc orqanları tərəfindən zədə almışam mədədən. Və bu barədə biz Azərbaycan Respublikasının səhiyyəsinə, tibbi suxurtasına, prezident aparatına, vitsiya prezidentinə hər yerə yazılı müraciətlər eləmişik. Bizim işimizə baxmırlar. Hətta biz Azərbaycan Respublikasının prezident aparatında olan Zeynal Nağdəliyev cənabın özünə əlbəəl məktub vermişik. Fərəh xanım Əliyeva ilə də artıq 3 aydan çoxdur əlbəəl məktub vermişik. Heç bir iş icra olunmur öz yerində. Hətta bizim məktublarımız prezident aparatının şikayət bölməsində və ya müraciət bölməsində salınmayıb, icra da olunmayıb. Eyni zamanda bizim iki telefon nömrəmizi də blokliyiblər ki, biz onlara zəng eləməyək. Bizim başqa çıxış yolumuz artıq qalmayıb. Biz gedirik Türkiyə səfirliyinə, polislər gəlib tuturlar, saxlayırlar bizi, getmə. Biz sənət göstəririk, randevu göstəririk ki, faktiki olaraq bizim sənətimiz var ki, bizi Türk səfirliyi çağırıb. Polislər qoymurlar ki, biz gedib öz uşaqlarımızı sağaldaq. Biz bilmirik artıq neyiniyək, hansı dəfələrlə biz artıq orada məktublarda səfirliklərə qədər yenə müraciət eləmişik ki, biz ölkədən çıxışımızı, bizim ölkəmizdən çıxışımızı bərpa edəsinlər. Yəni 6 dənə ölkəyə biz artıq yəni məktub göndərmişik. Sadəcə biz burada bir dənə sul məktubu, yəni Samir Nuriyev cənabına göndərdiyimiz sul məktubu, daha doğrusu teleqramanı oxumaq istəyirik. Deməli, hörmətli Samir Nuriyev, mən 2020-ci il aprelin 7-sində xanım Fərə Əliyeva ilə həmin ilin, həmin ayın 11-i hörmətli Zeynal Nağdəliyevə əlbəəl məktub vermişəm. Onlara məktublarımın bugünkü günə qədər həll olunmaması və müraciət bölməsindən sistemə salınmaması və hətta həmin bloka salınması şikayəti ilə sizə yəni bildiririk. Bu da ikinci nömrə, baxın. Blokliyib, qardaş, blokliyib. Bunu özüm də çəkib Facebookda qoymuşam. Yəni. Gördünüzmü? Biz bilmirik, bizə hörmətli Samir Nuriyev, sizin rəhbərlik etdiyiniz Azərbaycan Respublikasının birinci partiya, birinci prezident aparatı idarəsində bu qədər özbaşınalıq niyə olur? Bəlkə əməkdaşlarınız, hörmətli Ramiz Mehdiyevin adamları, xəstə uşaqlarımı və xəstə uşaqların valideynlərini siyasi alət kimi istifadə etmək istəyirlər. Yoxsa belə deyilsə, o zaman nədir? Xahiş edirəm, məni tez məlumatlandırın. Əgər elədirsə, qoy mən hörmətli Ramiz Mehdiyevdən xahiş edirəm. Cənab prezident bunlara bu qədər sərbəstlik verib, bunlar işləyirlər, qəşən komfortlu həyat da yaradıb, bunlar üçün iş rejimi də yaradıb. Mən gedirəm, orada rəhbəri var, Şəfiqə xanım. Görüşmək istəyirəm, görüşmürlər. Deyir ki, başqası ilə görüş. Başqası ilə görüşəndə deyir, niyə gəlmirsən bura? Helə niyə gəlirsən, deyir bura. Nə işimi görürlər, nə də ki, qardaş, mən bilmirəm neyim, mən özümü öldürüm, kəsim, asım. Ondan sonra prezident bizi görəcək. Belə olmaz axı, xəstə ailədə 6 nəfərdən 5-i xəstə, 7 nəfərdən 5-i xəstə əlildi. Yoldaşım da ruhi xəstədir. Özüm gözdən əliləm. 2 uşağım eşitmə qüsurludur. Yəni biz bilmirik ki, cənab prezident haçan bunları yəni
bunlara bir ciddi tapşırıq verəcək ki, bizim işimizi həll eləsinlər. Bu boyda haqsızlığa artıq həqiqətən də biz dözmürük, özünüz də görürsünüz, stresdəyik. Həmişə belə çətinliklərlə qarşılaşırıq. Dünən də buradaydık. Dünən də gəlirik. Qardaşım onkoloji xəstədir. Onunla bağlı biz yenə xaricə aparmaq üçün bağırsaqları çöldədir. Nazirlər kabinetinə yaxınlaşırıq. Faktiki adam qansızma olub ölür də. İcazə vermirlər. Biz bilmirik artıq neyiniyək. Elə bil ki, əsirik bu ölkədə. Uşaqlar uşaqlıqdan olub, 6 aydan demək olar olub. Bu Lənkəranda olub. Necə? Bəli, bəli, pensiyada alırlar. Lənkəranda olub. Bu isə UMED-də olub. Biz də burada UMED-də. Faktiki də sübut da olundu. Bunu vitse-prezident də bilir. Yəni, biz özümüz görüşmüşük o ailə ilə, bilirlər. Bilirlər ki, bunlar eləyiblər bunu. İndi bilməyərəkdən olub. Amma niyə bəs köməkliyi eləmirlər? Mənə bu maraqlıdır. Eşitmə qüsurludurlar, özdə həkimlər eləyiblər. Bilməyərəkdən də olsa həkimlər eləyiblər. Amma dövlət bugünkü gündə, məsələn, Türk İstanbul xəstəxanası, Samatya xəstəxanası uşaqları apardı da, əməliyyat da eləyirdi, müayinə olundu. Sənədlərin yenilənməsi üçün Səhiyyə Nazirliyi, qardaş, sənətin yenilənməsi üçün pul vermir ki, sənətin yenilənməsi üçün sənət vermədi ki, mən uşaqlarımı sağaldım. Yəni, bu boyda haqsızlıq olur, bu boyda özbaşınalıq olur ölkədə və prezident aparatında yeni qəbul şöbəsini yaradıblar, sistem həmin sistemdir. Elə bil ki, köhnə hamam köhnə tas, köhnə hamam təzə tas. Yaxınlaşırsınız prezident aparatının qəbul şöbəsini? Biz qəbul şöbəsində yaxınlaşmışıq axı dəfələrdə. İndi içəri deyildi bir dəfə, oradan zəng edindik o tərəfə. Ay qardaş, bir daha nədir? Mən Azərbaycan vətəndaşı, bir daha nədir? Sizi orada qarşılayacaq. Ay qardaş, Zeynal Naqdəliyev ölkənin 5-ci adamına əlbəl məktub vermiş. İnanmırsan? Lap yaxşı, inanıram, neyə inanmırsan? Bahana həll olunmayıb, mənim nömrəmi bulub qatalım. Sən indi 3 gün, 5 gün içində əlbəl məktub vermiş. Mən 3 aydır vermişəm, aprelin. Biraz gec ola bilər. Aprelin 7-si qulaq as. Eşitmə Nəzərə alın. Nəzərə alın. Ölkənin 5-ci adamıdır Zeynal Naqdəliyev. Mən buna əlbəli məktub vermişəm. Aprelin 7-si Fərəxanım Əliyev ilə görüşmüşəm, əlbəli məktub vermişəm. Aprelin 11-i Zeynal Naqdəliyevə əlbəli məktub vermişəm. İş icra olunmadığı halda, bu bir səhv. İkinci, sistemə salınmadığı halda, bu ikinci səhv. Üçüncü səhv, mən zəng edib dəfələrlə soruşduğum üçün məni bloka salıb. Bundan nə gözləyim mən? Mən yalnız prezidentlə görüşdüm mənim, başqa çarə yoxdur.